Sabahınız xeyir, hörmətli tamaşaçılar. İTV xəbərin bu günün ilan ilk buraxılışını təqdim edirik. Studiyada Elnar Əmmədlidir. Komanda briqadalarının döyüş hazırlıqlarını artırılması məqsədilə növbəti təlimlər həyata keçirilir. İTV xəbərin çəkiliş qrupu təlimlərdə iştirak edir. İndi sizə həmin təlimlərdən eksklüziv kadrları təqdim edirik. İTVA xəbərin Komanda briqadalarının təlimlərindən geniş reportajı yaxın günlərdə izləyə bilərsiniz. Rəsmi Ravan birinci Qarabağ müharibəsində itkin düşmüş vətəndaşlarımızın və onların bastırdıqları kütləvi məzarlıqlar barədə Azərbaycana məlumat verilməsi öhdəliyini üzərinə götürsə də, Ermənistanın Xarici İşlər Nazirliyi bunu təkzib edib. Məsələ ilə bağlı Azərbaycanın Xarici İşlər Nazirliyi açıqlama verib. Azərbaycan tərəfinin atdığı humanist addımların nəticəsi olaraq 1708 erməni hərbi qulluqçusunun cəsədinin tapılaraq qarşı tərəfə təhvil verilməsi fonunda Ermənistanın inkarçılıq siyasətini davam etdirməsi, beynəlxalq humanitar hüquq əsasında, həmçinin 4 fevral 2022-ci ildə video formatda keçirilmiş görüş zamanı üzərinə götürdüyü öhdəlikləri inkar etməsi mənəvi etik və beynəlxalq hüququ çərçivələrdən tamamilə kənara çıxır. Türkiye'nin dışişleri İşler Naziri Mevlu Çavuşoğlu Finlandiyalı həmkarı ile Canlı Qafqazdaki vəziyyəti müzakirə ediblər. Bu, bu barədə Finlandiyanın Xarici İşler Naziri Pekka Havisti ile keçirdiği mətbuat konferansında məlumat verib. Aynı zamanda Güney Kafkasya'da Ermenistan Türkiye arasında, Ermenistan ile Azerbaycan arasındaki son gelişmeleri el aldık, bilgiler verdik. Libya'yı konuştuk. E, elbette Ukrayna ve Rusya arasındaki gerginliği de bugün değerlendirdik en son Ukrayna'ya yaptığımız ziyaret ve gündeme gelen konular hakkında özellikle bu gerginlikle ilgili konular hakkında Pekka'ya e, bilgi taze bilgileri eee verdi InnoLand inkubasiya və akselerasiya mərkəzində Baykar şirkətinin rəhbəri, Türkiyə Texnoloji Komandası Fondunun İdarə Heyətinin sədri Haluk Bayraktar, Baykar şirkətinin texniki direktoru və Technofez İdarə Heyətinin sədri Selçuk Bayraktar gənc startapçılarla görüş keçirib. Görüş zamanı qonaqlara Azərbaycan da startap ekosisteminin inkişafı, biznes mühitinin gücləndirilməsi ilə bağlı geniş məlumat verilib. Eləcə də Azərbaycanda xarici investorlar üçün yaradılan əlverişli biznes mühiti, müxtəlif ölkələrin aparıcı şirkətlərinin qabaq ...tecrübesinin tatbiki de... bilge faaliyet müzakeresi mevzusu olup. E, şu anda zaten Azerbaycanlı kardeşlerimiz çalışıyor Baykar'da. E, bunun yanında Teknofest'te de zaten yarışmalarımıza katılıyorlar. İnşallah burada e, kuracağımız girişimde de... insansav araçlarımızın bu akılla hale getiren yazılımları üzerinde... ...yani en yüksek katma değeri olan taraflarında... görev alacaqlar. Fransa prezidenti Emmanuel Macron Rusiyadan sonra Ukraynaya səfər edib. Səfər çərçivəsində Macron Ukraynalı həmkəri Vladimir Zelenski ilə görüşüb. Görüşdə Ukraynadakı vəziyyət müzakirə olunub və bir neçə sahədə əməkdaşlıq eləcə də Ukraynaya 1.2 milyard avro məbləğində maliyyə yardımı ilə bağlı razılığa gəlinib. Ukrayna ətrafında yaranmış gərginlik fonunda Fransa prezidentinin Moskvadan Kiyevə səfəri xüsusi ilə diqqət çəkib. Hər iki ölkə liderinin təkbətək görüşündə sındırım əsas müzakirə mövzusu olub. Birgə mətbuat konfransında da dövlət başçıları təhlükəsizliklə bağlı açıqlamalar veriblər. Yaxın dostum Emmanuel Macronu Ukraynada salamlayıram. Bu Fransa prezidentinin son 24 ildə ölkəmizə İlk səfəridir. Sülhün bəqrədar olması istiqamətində şəxsən Makronun səylərini və rəsmi Parisin mövqeyini yüksək dəyərləndirirəm. Əminəm ki, bizim danışıqlar bir çox məsellərə təkan verəcək. Xüsusən də burada söhbət Ukraynanın və Avropanın təhlükəsizliyindən gedir. Rusiya beynəlxalq iqtisadiyyata təzyiq göstərməyə çalışır. Mən bütün bu məsələləri dünən Vladimir Putinlə müzakirələrdə qaldırdım. Biz bu barədə ətraflı danışdıq. Biz Minsk razlaşmasını həyata keçirməliyik. Eyni zamanda dialoqa davam etməliyik. Makron deyib ki, regionda sabitlik üçün yeni təhlükəsizlik və zəmanət mexanizmləri üzərində işləmək lazımdır. Onun sözlərinə görə çətinliklərə baxmayaraq, Rusiya və Ukrayna prezidentləri ilə görüşdə regionda sabitlik və təhlükəsizlik məsələsində irəlləyiş əldə olunub. Sonda tərəflər Ukraynaya 1.2 milyard avro maliyyə yardımı ayrılması barədə də razılığa gəliblər. Hörmətli tamaşaçılar, bu saatdan sizə çatdıracağımız xəbərlər bunlarla idi, hələlik.